Vətənə xidmət eləmək, onun keşiyində durmaq ölkənin hər bir vətəndaşının müqəddəs borcudur. Ölkə vətəndaşları, xüsusilə də gənclər bu borcu şərəf və ləyaqətlə yerinə yetirməyə hər an hazır olmalıdırlar. Çox sevindiricidir ki, indi gənclər vətən qarşısındakı müqəddəs borclarını yerinə yetirmək üçün ordu sıralarına böyük ruh yüksəkliyi və həvəslə gedirlər. Abşeronda da gənclərin həqiqi hərbi xidmətə çağırışı başlayıb. Tədbiri giriş sözü ilə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Abşeron rayon şöbəsinin rəisi polkovnik leytinant Hüseyn Quliyev açaraq ölkəmizdə ordu quruculuğu sahəsində görülən işlərdən danışıb. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin ordumuzun inkişafına daim qayğı göstərməsi, onun daha da qüdrətli olması üçün bütün tədbirlərin həyata keçirilməsi sayəsində güclü silahlı qüvvələrimiz daha da təkmilləşir. Bugün ordumuzun qarşısında çox mühüm vəzifələr durur. Əsas vəzifə torpaqlarımızın düşmən əsarətindən azad edilməsidir. Sonda çağırışçı gənclər Azərbaycan bayrağını öpərək ordu sıralarına yola düşüblər.